Salam, 여러분, xeyir olsun. Dəyərli müştərilərimiz və izləyicilərimiz. Bu gün Masazır qəsəbəsində, deməli, məktəbə, bağçaya, avtobus dayanacağına yaxın məsafədə yerləşən, deməli, Qurtuluş 93-ün yanında yerləşən belə bir üç dənə iki mərtəbəli həyət evini çəkib sizə təqdim eləyəcəm. Yan-bayan üç dənə, deməli, həyət evidir, görürsüz burdan görsəniz. Həyətinə 2 dərar maşın rahatlıqla daxil ola bilər. Yer tametlə döşənib, traq qoyulub, qoşulub birbaşa mərkəzi kanalizasiya xətinə. Evimizin ön hissəsi, yəni həyətə baxan hissəsi kavançiq daşla üzlənibdir. 2 mərtəbəlidir. Yerdən 6 daş kürsülüdür. Mərtəbələr arası manent betondur. Mən evin, deməli, bu həyətin görüntüsüdür. Ətraf tam yaşayışdır. Evimiz ipotekiyə yararlıdır. Yəni tam mülkiyyətdir. Həm torpağın, həm də evin qutcası var. Bura evimizin dəhlizidir, dəhliz fəslidir. Üç qapıcın burda yeri ayrılıbdır. Mərmər granitlə döşənibdir, isti poldur. Bura evimizin qonaq otağıdır. Görürsüz, belə bir geniş ölçüdə qonaq otağımız var. Əla təmirli bir evdir. Burda da yenə şkaf üçün yer var. Burda yerləşir evimizin sanitar qovşağı, belə bir sanitar qovşağımız var. 1-ci mərtəbədə yerləşən sanitar qovşağı. Bura evimizin mətbəxidir. Amma belə bir mətbəximiz var. Görürsüz, burada mətbəxinin arxa tərəfinə də keçmə yeri var. Arxada da bax belə bir həyəti var, çox gözəl bir. Yəni proyekt fikirləşiblər bu mətbəxdir, görürsüz. Hər üçünün arxaya çıxan həyəti var. Qapı qoyulubdur mətbəxdən arxaya çıxmaq üçün həyət var. Arxadan evin görünüşüdür. Gördüyünüz kimi. İdeal bir evdir. Bu ikinci mərtəbəyə qalxan feləkandır. Beton monolitlə düzəldilibdir, üstü taxta açılıb, qoyulub düzlənibdir. İkinci mərtəbənin dəhliz hissəsidir. Bu ikinci mərtəbənin dəhlizidir. İkinci mərtəbədə yerləşən sanitari qovşağımızdır. Bu bir yataq otağıdır, ikinci mərtəbənin. Bu ikinci yataq otağıdır. Bura isə üçüncü yataq otağıdır. 105.000 manatla satışa çıxarılmış bu evimiz real əmlak qiymətində endirim olacaq. O birisi ikinci evində proyekti eyni proyektdədir. Sadəcə olaraq biraz həyətlərində fərq var. Onların qiyməti isə 110.000 manatdır. Bizə dəstək olmaq üçün kanalımıza abunə olun, videonu bəyənməyi unutmayın. Bu günün iş bu qədər.